Müğənni Xatirə İslam, aparıcı Zaur Kemal'ın onun telekanallardan qanarar istemesini ələ salmasına cevap verib. Big Az xəbər verir ki, bununla bağlı Instagram'da paylaşım edən sənətçi bunları yazıb. Onların başı şoya qarışıb, biznesi unudublar. Mən də onlara biznesi başa salmağa çalışıram. Şov olan yerdə biznes də olmalıdır. Özü də məni telekanallar yox, telekanallara tökdüyüm pullar, mahnılar, aranjimanlar tanıdıb. Görüm indi bir kasıb adamı gətirib Xatirə İslam edərsiniz?